Oktyabrın 24-də saat 13:00-dan 15:00-dək Azərbaycan Hərbi Hava Qüvvələrinin döyüş aviasiyası cəbhənin Ağdərə və Ağdam istiqamətlərində Ermənistan Silahlı Qüvvələrinin 3 tankı, 2 sığınacağı və bölüyün 4 dayaq məntəqəsini dəqiq aviasiya zərbələri ilə məhv edib. Bu barədə Yeni Avaz Kama Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Azərbaycan heksi düşmənin hərbi infrastrukturuna hava zərbələri endirməyə davam edir.